sonuna kimi Salyan, Neftçala, Saatlı və digər rayonların ərazisində yaradılan süni balıq göllərinin əksəriyyəti ləğv olunacaq. 99% onların qanuna zidd qaydada məhsuldar kənd təsərrüfatı torpaqlarında yaradılıb. Balıq və təgələri ümumi torpaqları yararsız hala saldığından bu addım atılıb. Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Bağırovun sözlərinə görə, vaxtilə pambıq və üzümçülük sahələri indi süni göllərə çevrilib. Bu isə hər ötən gün torpağı bir az daha əkinə yararsız hala salır. Milyon manatlarla cərimələr də tətbiq olunub. Yüzlərlə belə süni göllər dambaları dağıdılıb, yüzlərlə şikayət daxil olub ki, ətrafındakı fermerlərin torpaqları bataqlıqlaşır, şoranlaşır, o nəzər alınmalıdır. Sən nəsə yetişirəcəksin, qonşuna ziyan vurmalı deyilsən ki. Yalnız xüsusi texnologiyalardan istifadə edildiyi halda süni göllərin yaradılmasına icazə veriləcək. Bu isə sahibkara baha başa gəldiyindən çoxunun bu sahədən uzaqlaşacağı ehtimal edilir. Bunun balıq istehsalına mənfi təsir edəcəyini iddia edən sahibkarlar, süni göllərin torpağa ziyan etmədiyi. Nazirlikdən verilən məlumata görə, süni balıq göllərinin yaradılması üçün bir sıra qaydalara əməl edilməlidir. Təsərrüfatın bioloji və texnoloji əsaslandırma sənədləri olmalıdır. Hazırda bir sıra rayonlarda bu meyyarlara cavab verən qanuni təsərrüfatlar fəaliyyət göstərir. Onlardan biri Türkiyə vətəndaşı Turan Levent'ə məxsus Oğuz rayonunun Mollalı kəndində yerləşən balıqçılıq təsərrüfatıdır. Bu ərazi təyinatı dəyişdirilmədən sırf balıqçılıq üçün nəzərdə tutulub. Qaydalara uyğun olaraq, buradakı süni göllərin dibi və ətrafı tamamilə betonla əhatələnib. Buna görə təsərrüfatın torpağa və ətraf ərazilərə təsiri sıfıra bərabərdir. Ancaq